Əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Biz bu dəfə Zərdabda, Kürün sahilindəyik. Zərdaba gələsən, kürə baş çəkməyəsən və buranın balıq yeməklərindən yeməyəsən. Təbii ki, bu mümkün deyil. Odur ki, biz başlayaq. Zərdabdan sizi salamlayıram. Buranın ləzzətli yeməklərini dadıb gəzməli, görməli yerlərini sizə yaxından çəkib göstərəcəm. Əziz tamaşaçılar, hazırda mən Zərdabda yerləşən Azərbaycanın görkəmli ziyalısı, İslam dünyasının ilk təbiətşünas alimi və xeyriyyəçi Həsən bəy Zərdabinin ev muzeyinin qarşısındayım. Onun həyat və yaradıcılığı haqda daha yaxından sizi tanış eləmək istəyirəm. Odur ki, ev muzeyinə daxil olaq və daha yaxından tanış olaq. Gəldik. Həsən bəy Zərdabi 1837-ci il İyunun 28-də Göyçay qəzasının Zərdab kəndində anadan olub. İlk təhsilini Mollaxanada alan Zərdabi daha sonra Şamaxı və Tiflisdə elmə yiyələnib. 1861-ci ildə isə Moskva Universitetinin Təbiət Riyaziyyat Fakültəsinə daxil olub. Həsən bəy Zərdabi Azərbaycanın Peşəkar Teatrının yaradıcılarındandır. Onun rəhbərliyi ilə 1873-cü ildə Mirzə Fətəli Axundovun Hacı Qara və Lənkəran xanın vəziri komediyaları tamaşaya qoyulub. Zərdabinin adı tariximizə daha çox Əkinci qəzeti ilə yazılıb. Azərbaycanın ilk milli mətbuat orqanı olan Əkinci 1875-ci ilin 22 iyulundan 1877-ci ilin 29 sentyabrına qədər çap olunub. Əziz tamaşaçılar, bu dəfə yenə də adətənlərimizə sadiq qalaraq sizə muzey çəkib göstərəcəm. İndi isə mən Zərdab rayonu Tarix Diyarşanslıq Muzeyinin qarşısındayam. İçəri daxil olaq, yaxından tanış eləyəcəm sizi. Zərdaba biraz səyahət etdik, gəzməyə birazcıq ara verib keçirik Biş-düşə. Gedək görək bizim üçün nələr bişirəcəklər. Gedik. Əziz tamaşaçılar, mən Zərdabın Gəlmə kəndində Bəsti xanımın qonağıyam. Bəsti xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtın xeyir, xoş gəlmişsiniz Zərdaba. Xoş gördük. Həmişə siz gələsiniz, gözləyirdik, verişlərinizə baxırıq, çox şad oluruq. Mən də gözləyirdim nə vaxtsa sizinlə görüşüm. Qismət. Qismət bugün nəymiş? Bəli, qismətlə gəldik bugün. Bəsti xanım, bugün Ləz Macera tamaşaçılar üçün nələr hazırlayacaqsınız? Bugün mən siz üçün Zərdaba gələsən, burada buğlama yeməyəsən. Bu? Nə buğlaması? Ət boğlaması, ət boğlaması. Buna görə bizə də lazımdır. Sadalıyaq. Aha, bizə lazımdır ət. Yox, yeməklər sadalıyaq. Hansı yeməklər? Bugün mən sizə bişirəcəm sizin gəlişiniz münasibəti ilə. Balıq boğlaması, ət boğlaması, aş, lovyalı aş, ilan balığından qızartma. İlan balığına görə üzüb tərəfə durmuşam ki, ilan balığını görməyim, onun adında yox, sürüm. Yox, bizdə bura gələsən, ondan dadmayasan, bu mümkündür. Mən bilmirdim ki, Zərdabda. Yəni ilan balığı mütləqdir. Bizdə mütləqdir, çünki kürə yaxınlıq bütün gələn qonaqlarımızı, ən yaxşı, məsəl üçün, qonaqlarımıza onu. İlan qarşılırsınız. İlan balığıdır, məsələn, sazanımız var. Əslində yaxşı bir şey, ya. Ən gözəl. İlanı göstərib, qonağı qovursunuz. Yox. Qorxuda qaçırırsınız. Yox. Yox, əslində ən dadlı, dadlı, ləziz, məsəl üçün, yemək alınır, yemək olur. Yaxşı qonaqlarımız üçün, sizə kimi qonaqlarımız üçün. Qurvandı sizə hər şey. Çox sağ olasınız. Pişirərik. İnşallah bugün bişirəcəyik hər dörd yeməyimizi. Belə baxıram ki, birinci boğlama, ət boğlamasından başlayaq. Bayaq ona siz xaşlama dediniz. Xaşlama. Hə, bu bizdə xaşlama olur. Bu bizə lazımdır ətdir, soğandır, pomidor, mal əti. Ət, soğandır, pomidor, biber, göyərti, duz, istiyot. Göyərtin fərqi yoxdur, yoxsa? Yox, kişniş. Şüyüd. Kişinin şüyüd olmalıdır. Yaxşı, başlayaq onda. Başlayaq, mən əti doğruyum.
Kəndin adı Gəlmədir. Niyə Gəlmə? Bura lap əvvəllər su basıb buranı, zaman köçüb buradan. Kürd aşqını zamanı, hə, bura cəmaat köçüb, sonra məsəl üçün bir-bir təzdən gəliblər, yerləşiblər. Hə, ona görə də kəndin adı olub Gəlmə. Bir kilo ətdir, hə? Bir kilo ətə, hə, üç baş soğan, iki bibər. İki bibər, bir acı bibər. 4-5 də pomidor belə. O zövqə görə. Zövqə görə. Bugün Farid, sənin istədiyin yeməklərdə hamısı tam-tamla. Balıq sevirsən, bilmədilən balığı yiyəcəksən, yox. Hə. Amma buğlama yiyəcəksən, aşda lobyalar sevirsən. Lobyalar. Bir sözlə, bu dəfə sənin bəxtin gətirdi. Qazanımızın dibinə soğan eləyirik. Yəni, bir mürk soğan eləyirik. Az tuz səpirik. Deməli, doğradığımız soğan bir qat, bibər, ət, pomidor. Halqa vari doğranır. Düzülür. Yenə qat-qat hamısını ala bilirik. Göyərti də olmalıdır, şüt, bir də kişniş. Bunda ki, görürsünüz, balca-balca doğramışsınız. Yox. Ancaq. Yağı da əlavə elədik. Əlavə olundu. İndi? Stəkən yarım su tökürük. İki stəkən su tökürük. Van modda qalır. Öz xoduna pişəcək. Öz xodunda pişəcək. Ama ən aşağı xodda pişəcək. Nə qədər vaxt aparır? 2 saat yarım pişməlidir. 2 saat bizim də gözləyəcək ki, pişsin. Nə deyirəm, 2 saat kimi digər yeməklərimizi pişirərik. Birinci yemək hazırdır. İndi parça 40-45, yox, 2 saatlıq. 2 saatda hazır olacaq. Biz də keçirik ikinci yeməyə. İkinci yemək bizdə olur balıq buğlaması. Hansı ki, zərdaba gəldin, balıq yemədin, zərdaba gəlmiş bilmözü. Hə, necə hazırlanır sizdə? Danışın. Hə, balığı doğruyuruq xırda tikələrə. Yenə soğan doğranır halqavarı, turşu ilə, göyərti. Göyərti yenə kişnişüyüd. Ondan duz istiyot, belə. Suyu, yağı. Tamam. Onda başa, bu da yəni çətin bir yemək deyil, asandır. Nə balığıdır? Sazan. Balıq buğlaması, yəni başqa balıq növünü eləmək olar yoxsa? Bundan, ən çox bundan yaxşı alınır. Eləmək yox. Məncə yox. Üstü otunu əlavə elədik. Biraz deyəsən qalmalıdır, canını çəkməlidir. Ondan sonra da pişiririk. Biz soğanın doğrayana kimi. Ona kimi. Qalır.
doğradıq. Bu turşu alça turşusu. Alça turşusu. Alça turşusunu əlavə edirik. Daha sonra sizə doğradığımız balıqlar. Bu neçə dəqiqə? 1-45 dəqiqə. 40-45 dəqiqə. Bunu vaxta verəm, çünki pişirmişik bundan. Göyərti ilə balığı bağlayırıq. Görsənməsin balıq. Bağlayırıq. Və möcüzə yağı. Və verilişimizin baş sponsoru olan Kərə Ləzzətli möcüzə yağlarından istifadə edəcəyi hazırda da. Əsas tamaşaçılar, onu qeyd edeyim ki, Kərə Ləzzətli möcüzə yağlarını yəni asanlıqla hər bir mağazadan, yəni Bakı və bölgələrimizdə hər bir yerdə asanlıqla əldə edə bilərsiniz. Bütün böyük marketlərdə, balaca marketlərdə əldə edə bilərsiniz. Yeməklərinizin daha ləzzətli, daha gözəl, daha dadlı olmasını istəyirsinizsə, təbii ki, bu yağları sizə məsləhət görürük. Hansı ki, indi Bəsti xanım da öz yeməyində istifadə edəcək. Siz necə istifadə eləmişsiniz? Eləyirəm. Necə? Xoşunuza gəlir? Xoşuma gəlir, yaxşıdır. Məsləhət görürəm bütün xanımlar istifadə eləsinlər. Həm sağlamlıqdır, sağlamlıq baxımından həm də yeməyin dadlı olması baxımından istifadə edə bilərsiniz. Bağlayırıq artıq. Bunu da vampodda yoxsa? Vampodda. Vampodda. 40-45 dəqiqə hazır olacaq. Hazır olacaq. Üçüncü yeməyimiz isə lobyalı aş olacaq. Düyünün artıq suyu da qaynayır. Balığımızı da indi yerləşdirək ora. Üçüncü yeməyə başlayırıq. Düyünün suyu artıq görürsünüz ki, qaynayıb. İndi isə düyünü əlavə edirik. İndi gözləyək ki, düyü qaynasın. Düyü qaynasın. Düyü qaynayana kim neyəcək? Bunun lobyası? Qaras altına, nə deyirlər ona? Qazmağın. Aha, qazmağın hazırlayacaq. Az miqdarda limon suyu sıxırıq. Limon suyu nəyə görə? Düyü həm dadlı olur onda, həm yapışmır, yaxşı olur. Düyünə tam verir düyü aşa. Bir yerdə deyirlər, suya qatıq dökürlər ki, yəni parçalanmasın düyü, yəni qəşək görsənsin. Bir yerdə limon, o qədər şey deyirlər. Evə gedib hamısını beləyəcəm, qatıq da qatacam, limon da qatacam. Qəşək olacaq. Düyü qaynasın, biz qazmağını hazırlayacaq. Siz də qazmağınca hazırlanır. Bizdə qatıq lazımdır, bir stəkan kimi. 2 yumurta, ona vırılır duz, istiyot az miqdarda. Bir də duruyaq. Duruyaq. Qazmağı hazırlayırıq. İndi düyü qaynayana yaxın, mən ona lobya qarışdıracaq. Bir də süzənə yaxın, kişmiş. Kişmiş nə əlavə edəcək? Onda biz qazmağı hazırlayaq. Qazmağı hazırlayaq. Deməli, bir stəkan qatığa, 2 yumurta və bir az da duruyaq. Yox, sizin elə bir ki, çox ləngiməsin deyə mən bir az pişirmişəm. Bir az pişirmişəm, yəni tam pişirmişəm. Bir az. Deməli, düyü bir az qaynara düşəndən sonra lobyanı əlavə edirik. Lobyanı əlavə edirik. İndi o ikisi orada tam qaynayacaq qəşəng. Deməli, biz onu süsəndən sonra qazmağını əlavə edirik. Əlavə edirik. Onu da gözləyək ki, o pişsin. Düyü qaynır artıq hazırdır, süzülür. Az miqdardır.
sarı kök kəsdirdik. Qazanımızı təzdən qoyuruq ocağa. Yağımız dağ olsun. Biz bayaq qarışdırdığımız qatıq, yumurta, az miqdarda duru yağ, duz, isti od qarışığına biraz düyü qarışdırırıq. Qarışığı qazanın dibinə tökürük. Bir az özün tutana kimi gözləyirik bunu. Qazmaq artıq hazırdır. Düyümüzü əlavə edirik üstünə. Hazırdır üstünə. Bir qədər zəfəran. Artıq lobyalı aşımız da hazırdır. Dəmə qoyuruq. Yemək bişir. Biz də keçirik sonuncu, dördüncü yeməyə. İlan balığı olacaq bu. İlan balığı nə edəcəyik? İlan balığını keçirdirik, bax belə. Elim belə olsun. Deyəndə gör, pısad qoyub qaçacaq. Rəsti xanım özü də qorxur. Belə keçirdirik. Sonra indi bana. Biraz təmizlənməsi üçün, yox, belə taxıb təmizləyəndə asan da olur. Aha. Təmizlənməsi üçün. İndi gedirik həyətə bunu təmizləməyə. Bunun qızartması. Qızartma olacaq. Hə. Təmizləyə, yuyaq, duzluya, sonra qızartarıq. Bu da ilan balığı görməyənlər üçün. Artıq düşdük məhləyə. Artıq düşürük həyətə ilan balıqlarımızı. Bunu necə təmizlənməsini sizə göstərəcək. İlan balığı necə təmizlənir. Hərçənd ki, Bəsit xanım özü də qorxur, amma bugün özünü fəda elədi bizim üçün. Gör bizim kəndimizə kim gəlir, gör mənim qonaqlarım kimdir. Baxın. Artıq təmizdir, bax. İçində göstərim ora. Baxın, tərtəmiz olur. Tərtəmiz olur. Beşinin yoxdur artıq. Sonra bunu doğruyuruq. Hə, onu yuyacaq təmiz. Ondan sonra doğrayıb duzluyuruq. Belə-belə. Belə soklara bölünür. Hərdəsə 20 santı, 15 santı belə. Tavaya döyüb qızardırsan, ən çox bunlar qızarır yağsız. Çünki özü yağlıdır, o dərəcə yağlıdır ki... Özü işləyimə görə yayda da hətta yemək olunur, yəni o dərəcədə yağlıdır. Yox, elə bu vaxtlarda, məsələn, yanvar, fevral, bax bu aylarda. Əslində belə vaxtlar olur. Bunların da, məsələn, ovlanmağı, tutulmağı belə vaxt olur. Təki, yəni belə qızarılır da, heç nəsə? Yox, qızarılır da, kebabı da olur. Kebabı ancaq bir də belə, çünki buğlamasına
çox yağdır onu. Məsələn, buğlama kimi. Biz bunun qızartmasını eləyəcəyik. Qızartmasını eləyəcəyik. Onu da aparaq mətbəxə. Hı-hı. Qızardıq. Qorxa-qorxa, hürkə-hürkə gətirdik. Bəstəxan təmizlədi bunu. Hı-hı. İndi nə edəcəyik? İndi bunu başlayırıq doğramağa. Görək nə qədər doğramaq. Başı da onun pişirək. Pişir. Onu yağını əlində buna yağ yox, yağ vurulmur. Öz yağı ilə. Öz yağı çıxacaq. Öz yağı, yəni o qədər yağlıdır ki, yağa ehtiyac olmur və bunu demək olar ki, yayda yemək olur. Yayda yox. Yağından yemək olmur, ancaq qış. Bu yanvar, fevral ayının yeməkləridir. Baxın nəsə tamaşaçılar. O doğranına kimi gəlin bərim. Ət boğlaması bıq-bıq pişir. Balıq boğlaması burada pişir. Plovdakı burada dəm alır. Maşallah, maşallah. Siz bugün bu qorxuya qalib gəldiniz. Bugün. Bugün bu qorxu yeməndə birinci dəfədir. Birinci dəfədir. Bəsli xanım ilan balığına əl vururdu, ümumiyyətcə təmizləyirdi. Hə, doğruyurdu. Yəni qorxusundan bugünə kimi yaxın durmuşdu. Amma bugün qorxusuna qalib gəldi. Qalib gəldi. Təmizlədi, doğradı. Və sizi üçün pişirəcək. Pişirəcək. Sonra oturub yiyəcək. Yiyəcəksiniz bunu. Duz üstüot əlavə edirik, biraz canına çəksin. Biraz qalsın. Biraz övrək təbii ki. Tamı nə tamı verir? Balıq tamı. Balığın tamı verir, başqa tam yoxdur onda. Ancaq öbür o var ki, sizcə qorxan var, qorxmayan var. Biraz figurası adamı qorxudur. Yoxsa, belə problemli bir şey deyil. Artıq tavamız qızıb, istilənib. Balıqlarımızı düzürük. O bizlər kimi də zzzz eləyəndəyik. Yenə deyirəm, əsli tamaşaçılar, buna yağ əlavə olunur. İlan balığına yağ qətiyyən əlavə olunur. Öz yağı çox olduğundan elə öz yağında pişəcək. Salam, əziz tamaşaçılar. Gördüyünüz kimi 4-cü yeməkdə ilan balığı da artıq bişir. Birazdan sizə təbii ki, hazır variantı da göstərəcəyik. Bu qədər. Buradan, bu ailədən bu qədər. Biz isə süfrədə görüşəcəyik. Biz bugün Zərdabın Gəlmə kəndində Abdülməllimin qonağı olduq. Bəsti xanım bizə çox gözəl yeməklər pişirdi. 4 cür təyəm hazırladı, hansı ki sırf Zərdaba xasdı. Ən əsası biri var, ilan balığının qızartması, daha sonra balıq buğlaması, ət buğlaması və lobyalı aş, bu tərəfin vazgeçilməz yeməkdir o. Hər bizə təşəkkürümü bildirəm. Bəsti xanım, çox sağ olun. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm ki, bugün bizim evdə qonaq oldunuz. Bizim, necə deyim, Zərdabın yeməklərini nümayiş elətdirirsiniz. Nuş olsun, yeyin. Çox sağ olun, təşəkkür edirəm. Siz də çəkilişdə çox böyük kömək oldunuz. Rahib müəllim sizə, Urfan müəllim xüsusilə sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Siz çox sağ olun. Biz də sizi, mən də öz adına sizə minnətdarlığımı bildirirəm. Zərdab rayonunda xoş gəlmişsiniz. Həmişə Zərdab rayonunda biz yəni sizin bütün köməkli eləməyə hazırıq. Gəlirəm, çox gözəl də kömək oldunuz. Bax belə siz tamaşaçılar, bugünlük bu ailədən bu qədər. İndi isə keçirik əsas məsələyə. Bayaq siz deyiriz. Siz deyin. Nəyi? Yerdə nə qalır? Ancaq yemək. Ən axırıncı işdir. Ən axırıncı iş yeməkdir. Hər kəsə... Əsas işdir. Əsas və axırıncı iş. Hamıya nuş olsun. Thank you.
Əsl tamaşaçılar, indi mən Zərdabda yerləşən Gəncər evindəyəm. Hazırda orada uşaqlar rəqs edir, onların məşqidir. Daxil olaq, rəqslərini biraz izləyək, ondan sonra muğama keçəcəyik. Gəz oldu, gəl. Baxın. Tamaşaçılar görürsüz, hazırda uşaqlar məşq eləyir, rəqsə hazırlaşırlar. Bizim üçün muğam ifa olunacaq. Ora daxil olaq. Muğam otarım. Gördüyünüz kimi yanımda gözəl bir xanım var, Mehriban xanım, öz əməkdaşımızdır. Hər vaxtın xeyir, necəsin? Yaxşıyam, çox sağ ol. Yaxşısan, şükür Allaha, mən də yaxşıyam. Bugün nə hazırlayacaqsın? Bugün tez bazar rubrikası üçün oladyi hazırlayacağım. Bildiyim qədər də səhər yeməkdir. Səhər yeməyi də olar. Arada yəni istədiyimiz kimi, yəni yemək arası da olar. Acan da atışdırmalıq. Hə, atışdırmalıq. Yemək yeməyim, ancaq onu atışdırım. Söyr edəcəksin ha bizi sonra. Hər gün istəyəcəm səndən. Yaxşı. Nələrdən istifadə olunur bu haqda danışaq? Bizə lazımdır kələm bu qədər. Yarım dəstə şüyüd, yarım dəstə yaşıl soğan, un, yumurta, duz, istiot, qabartma tuzu, yağ, qatıq. Yaxşı, onda başlayaq. Orada da su qaynayır, o nədir? Kələmlərimizi doğruyuruq, nazik, duzlu suda pörtlədirik. Yaxşı pörtləndən sonra aş üstündə süzürük. Süzüb içinə şüyütümüzü, soğanımızı doğrayıb başlayırıq hazırlamağa. Yaxşı, onda sən başla, səni mətbəxə tək qoyuram, mən gedirəm. Amma birazdan gələcəm, görüm necə hazırlayırsan, yaxşı mı? Yaxşı, yaxşı hazırlayıram. Baxaq. Bacardığımız qədər kələmi nazik doğrayırıq, daha incə alınması üçün.
naziyi doğradıqdan sonra qaynamış suyumuz buradadır. Duzlu suda kələmləri pörtlədirik. Kələmlərimiz çox yaxşı pörtlənməlidir. Daha yumşaq alınsın aladilərimiz. Bizim kələmlərimiz burada pörtlənənə qədər biz də vaxtımızı boş keçirməyək. Soğanı, şüytü doğrayaq. Soğanlarımızı incə-incə doğradıq. Oladi deyindikdə, əslində ağlımıza həmən şirin atıştırmalıqlar gəlir. Yəni, şirin gömbələr gəlir ki, onu biz səhər yeməyində çox vaxt uşaqlarımız üçün edirik. Amma bu oladi biraz fərqlidir. Yəni, tərəvəzlərdə bol vitaminlə zəngindir. Bir gördüyümüz kimi tərəvəzlər hamısı. Aysel, vəziyyət necədir? Xoş gəldin, məni qoyub hara getirsin Aysel. Bəlkə bir kömək edərdin. Nə köməyi? Nə, bir özüm bilirəm. Hə, deyil. Amma kələmimizə baxsan yaxşı olar. Yaxşı, mən neynə mələyim kələm, yəni? Kələmimiz pörtlənməlidir. Yaxşı. Yox, hələ çox var. O zaman. Sənə elə gəlmir ki, suyu az olur. Az olur. Suyu az olur, suyu az olur. Suyu az olur. O zaman əlavə edirik. Aha. Aha, bəs edər. Bəs edər ki, kələmlər indi öləcək burada. Hə? Öləcəklər. Yaxşı. Ha. Bunun başqa bir variantı da var, başqa cür bişirirlər. Onu mən kələmlə, göyərti ilə görməmişəm. Aladi dedikdə, həmişə ilk öncə ağlımıza şirin aladilər gəlir. Şirin aladiləri ən çox səhər yeməyində istifadə edirlər. Aha. Bu aladilər, səhər, günorta, axşam, hətta məsələn dolma bükürük. Dolma bükürük əlimiz artıq alır. Əlimizin altındadır. Yəni ki, bütün qadınların mətbəxində, bütün xanımların hamısının soyuducusunda şüyüt, yaşıl soğan, hər kəsin evində yumurta, hər halda qatıq, bir balaca 2 stakan un tapılar. Ona görə də biz tez bunları qarışdırırıq, tez bazar, həm ortalığa, qəşəng, tez bazar, həm tulantı, əlavə bir tulantıya yol vermirik, itkiyə yol vermirik, mətbəxtə qənaət etmiş oluruq, kələmimizdən səmərəli istifadə edirik, həm də israfçılara qətiyyən yol vermirik, bu biz xanımlarımızın, yəni bütün xanımlarımız mətbəxtə qənaət etməyi sevirlər yəqin ki. Və nəticədə ortaya gözəl oladilər çıxır. Həm yemək vaxtı yiyirsən, axşam, səhər, gün orta bu aladilərin yeməyinin vaxtı yoxdur. Dəqiqə pişirsən də bunları? Pişirəm, bəli. Aysel, kələmimiz yumuşaldı, kifayət qədər. Artıq bizə bəs edir, hətta çox qəşəng pörtlənib. Bunları aşçısına süzürük biz. Kələmimiz pörtlənənə qədər burada səliqə yaratdıq. Başlayırıq hazırlamağa. Bir stəkan, yəni ölçü tam olsun deyə. Yəni armudu stəkanla bir stəkan yarım qatıq əlavə olunur. Bir balaca qabartma tozu əlavə edirik. Xanımlar, əgər qabartma tozu yoxdursa əlinizdə, yəni bir çimdik kimi soda da tökə bilərik. Bir xörək qaşığı şəkər tozu əlavə etdik. Yaxşıca qarışdırırıq bunları. Stakan lazımdır. Bunların içərisinə 2 stəkan un əlavə edirik. Deməli, içində 1 stəkan qatıq, 1 xörək qaşığı şəkər tozu, 1 az qabartma tozu, 2 stəkan un. Əlavə edeyim? Edirik, bəli, buyurun. Un da əlavə olundu. Nəyimiz qaldı? Qatıq əlavə olundu, şəkər əlavə olundu, un, yəqin ki, siyot olmayacaq. Yumurtamız qaldı. Yumurtanı vur. İndi? Aha. Bir
sələm əlavə edirik. Pörtlənmiş, duzlu suda kələmimizi. Şüyüt, soğan. Yaxşıca qarışdırırıq. Mütləq, mütləq. Duzumuzu istiyorsunuz da bir bağlaca. Yəni duz... Bunu açmalı köməkləsin. Yox, açmırsan. Yox, bir dəqiq gözlüyün, xahiş edirəm. Tamaşaçılar, bu nətər edirdiniz siz? Yaxşı-yaxşı artıq burada qarışdı bir-birinə. Hətta daha qəşəng. Tavamızı qızmağa qoyuruq. Tava qızmağa qoymaq. Hazırdır. Ay, mehribanlar. Çox ısın. Yəqin ki, duru yağdan istifadə olunacaq. Çox az yağ gedir. Yəni ki, adətən biz qızartmalar bişirəndə evdə uşaqlar üçün yağ çox istifadə edirik, amma bunda çox az yağ gedir. Yağ az istifadə edirik. Onsuz da duru yağdır. Xanımlar kökəlməkdən qorxurlar, artıq kilo almaqdan qorxurlar. Bu, yəni tərəvəzlərdir, bildiyimiz tərəvəzlərdir, həm acılığı basır, həm də kökəlməyə qoymur. Yəni, kökəlmirsən. Mümkün olan bir şey deyil ki, tərəvəzlərdir. Yəni, bunlardan hazırlayırsınız, yemək əvvəzi arada atışdırırsınız ki, acmayasınız. Yağlı-yağlı yeməklər yeməyəsiniz. Acmayasınız. Söz atma mənə. Tavamız yetəri qədər qızır. Biz yağımızı əlavə edirik. Aladilərimizi formada. Mən elə bilirəm ki, onu belə-belə bir eləyir. Yox, bax belə. Burada alacılar öz üçün. Qəşəng-qəşəng. Sağ olun, hə. Bunu artıq biz tərəvəzi təklif edə bilərik. Alacı çox yumuşaq olan bir şeydir, fərqi yoxdur. Onun için tərkibi şirin olsun və ya tərəvəz də olsun. Yəni ki, bu tərkibdə hazırlanır və yumuşaq şəkildə özü formasını alır yağın içində. Orada qızardıqca əlavə edirik, boş qaba. Yəni, çox tez bişir bu. Alaycılarımız çox tez bişir. Əslində, tez, həqiqətən tez bazardır. Bir də mənim ən çox sevdiyim nədir burada? Əlimizin altında olan şeylərdir. Yəni ki, qaçmırıq biz mağazıya, nəsə alırıq, evdə asanlıqlı olan şeylərdir. Yəni, göy-göyərdə hər kəsin evində var, yumurta var, un var, şəkər tozu var. Kələm də ki, istəsək ala bilərik, istəsək dolma pişirəndə, boş pişirəndə, ondan artıq qalanlardan da hətta səmərə istifadə edə bilərik. Çox sağ ol, Mehriban. Çox ləzzətli idi, həmçinin görüntüsü də çox gözəldi. Təşəkkürümü bildirirəm, Mehriban. Naş olsun. Amma bu demək deyil ki, mən heç nə eləməyəcəm. Düzü, ləzzətli görsənib çox dadlıdır, amma mən səndən geri qalmıram. İndi baxarsan, gör, mən nə pişirəcəm. İnşallah. Sən ləzzətli, deməli, alaydı hazırlamışsan, mən heç hazırlaya bilmərəm. Hazırlayarsan. Mən isə sizə şokoladlı piçinyə hazırlayacağım. İndi bilmirəm, piçinyə sayılır, nə sayılır, amma yəni ondan hazırlayacağım. Mehriban, səni yola salıram və mətbəxtə. Sizdən hoş olsun. Çox sağ ol, Mehriban. Sağ olun. Mehribanı yola saldım, indi isə mən öz məharətimi göstərəcəm. Düzdür, hər kəs bunu hazırlaya bilər, böyüklər də yiyə bilər, ancaq balacalar üçün fikirləşirəm, şokoladlı peçeni hazırlayacağım. Bunun üçün bizə nə lazımdır? Bir yumurta, hərçəndə ki, burada üç dedim, birdən qırıb eləyərəm də, qalmaz. Bir yumurta, demək, 2 stəkan un, 1 stəkan şəkər, 170-180 qram civarında yağ, margarin yağı, 1 çimdik duz, qabartma tozu və vanil və ən sonda isə bizə şokolad yağı lazım olacaq. Şokolad yağı deyəndə, yəni şokolad hazırlanmalısınız, amma mən asana qaçdım, hazır mağazalarda satılan şokolad yağından aldım. Orada ki, mən başlamaq istəyirəm. Yallah!
yumurtanı çaldıq. Daha sonra isə 1 stəkan biz şəkəri əlavə etməliyik. Və bunu yaxşıca çalırıq. Yağımızı əlavə edirik. İndi isə 2 stəkan unu əlavə edirik. Qabartma sosuna vanilə unla bərabər əlavə edəcək. Yəni 2 stəkan deyəndə aparana qədər, nə qədər aparırsa o qədər unu əlavə etmək lazımdır. Vanili əlavə edirik. Daha sonra isə qabartma tozunu əlavə edirik. Başlayırıq bunu yaxşı-yaxşı qarışdırmağa. Amma deyəsən, onu çox eləmişəm, amma yoxdur. Və, xanımlar, gördüyünüz kimi artıq əlində əlcək var. Mən bunu əlində başlayacağım qarışdırmağa. Aranızda qəşən xəmir alındı, yumşaq alındı, ağappaq alındı, redaktorum deyir qəşən alındı. Yağ əlavə edirik biraz. Və başlayırıq bundan, balaca kündələr tuturuq. Kündələr hazırdır, xəmir hazırdır. Mən bunu 180 dərəcədə sobaya yerləşdirirəm. 10 dəqiqə bişir, 10 dəqiqədən sonra mən sobadan yenidən götürəcəm. Bax, üzərinə beləcə basacam, yer açacam şokolad üçün. Onu göstərəcəm, 10 dəqiqə indi bişsin. Hamısının ortaqısında, bax, beləcə deşiyi açırıq. Sanı ki, şokolad əlavə edəcək. Əlimlə da nə yoxdur. Sonra da, yəni özünüz də evdə şokolad hazırlaya bilərsiniz. Təbii ki, mən yenidirəm, asana qaçdım, şokolad yağından istifadə elədim. Və salam, gördüyünüz kimi artıq pişənə yaxın şokoladı əlavə elədim. İndi təzə bunu sobaya yerləşdiririk. İndi isə bişməyini gözləyirik. Artıq hazırdır bizim şokoladlı piçinyələrimiz. Buyurun, tamaşaçılar, artıq mənim də şokoladlı piçinyom hazır oldu. Heç də mən bilən Mehribandan geri qalmadım. Təbii ki, Mehribanın bişirdiyi çox ləzzətli idi. Ümid edirəm ki, əməkdaşlarımız bunda dadar, bəyənərlər. Əziz xanımlarımız, sizi də gözləyirik burada. Mənimlə yanaşı Mehribanın əvəzinə gəlin dəfə siz də ola bilərsiniz. Odur ki, bizimlə mütləq əlaqə saxlayın. Bugün isə bizdən bu qədər. İnşallah növbət dəfə görüşərik. Sağ olun. Əziz tamaşaçılar, ləziz maceranın zərdab səfəri də belə yekunlaşdı. Qismət olsa növbəti bölgələrimizin birində yenidən görüşəcəyik. Hələlik!